Məqatil İbn Süleymanın, Allah rəhmət eləsin, Şeyx Əbbasi Qumminin Məfatihül Cinan əsərində Hirzi İmam-ı Zeynül Abidin adlı bir duası var. O hissəsi yadıma düşdü. Əlbət, məsum imamlar Allahla necə davranışın, üslubun, qaydasını bilirlər. Amma bəzi ifadələr söyləyiblər. Biz insanlar da Allahla necə davranışın, qaydasını, üslubun bilək deyə. Duaların birində buyurur İmam-ı Zeynül Abidin əleyhissalam ki, İlahi, keyfə əd'ukə və ənə ənə. Axı, bəzən insan çətinə düşəndə xilaskar axtarışına çıxır da. Heç Allahı tanımasa da Allahdan imdad diləyir, yardım diləyir. O məşhur misal var, zərbi məsəl deyir, qaçan da Allahı çağırır. Bəli. Qovan da, bəli, qovan da, hər ikisi. İmam buyurur ki, İlahi, keyfə əd'ukə və ənə ənə. İstəyirəm səni çağıram, münazat eləyəm. Bir anlıq düşünürəm ki, axı səndən necə bir şey istəyə bilərəm ki, axı mən mənəm, mən özümü gözəl tanıyıram, mən bilirəm kiməm. Biz həmişə insanlar içərisində özümüzü yaxşı göstəririk. Amma daldada da, həqiqətdə də görək biz insanlar içərisində davrandığımız təki, yoxsa yox. Allah Qiyamət surəsində buyurur, Bəlil insanu alə nəfsihi basirə. İnsan özünü yaxşı tanıyır. Sən özü tanıdığın kimi mən səni tanıya bilmərəm. Mənim özümü tanıdığım kimi sən məni tanıya bilməzsən. Bəli. Odur ki, burada imam Allaha səslənir ki, ay mənim Allahım, mən istəyirəm səndən bir şey istəyəm. Amma necə bir şey istəyim ki, mən mənəm. Yadıma düşür ki, mən mənəm. Mən axı sənin üçün bir şey eləməmişəm. İmam sənə mənə yolunu göstərir, ha? Allahla belə danışmaq lazımdır, üslubun qaydasını öyrədir. Axı mən mənəm və ardıca buyurur, bir anlıq ümidlər üzülür, kimliyimi, mənliyimi bilirəm, nəsə üzüm gəlmir istəməyə. Bir az keçdikdə ümid dolusu içərimdən bir his gəlir ki, və keyfə aqda oraca iminkə və əntə ənd, ay mənim Allahım, düzdür mən mənəm. Bəs ümidimi də səndən necə kəsim ki, axı sən də sənsən, düzdür mən mənəm, amma sən də sənsən. Axı mənim səndən başqa bir ümidim yoxdur, səndən başqa mənim. Odur ki, İmam Cəfər Sadıq əleyhissalam buyurur, Allahın 100 rəhməti var, onun bir rəhmətini bu dünyaya yollamış. O bir rəhmətin nəticəsində də ata oğla, oğul atıya bir-birinə hörmət edirlər.